Ağdaşın Pirkəkə kəndində də yanğın qeydə alınıb. 3 məcburi köçkün ailəsinin yaşadığı ev içərisindəki əşyalarla birlikdə yanıb. Hadisə zamanı evdə 9 yaşlı uşaq olub. Alovun tüstüsünü görən ailə uşağı evdən çıxara bilib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən dəstəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Alov ram edilib. Qaçqın və məcburi köçkünlərlə iş üzrə Dövlət Komitəsinin nümayəndələri ailəyə baş çəkiblər. Hadisə nəticəsində ailəyə 20 min manatdan çox maddi ziyan dəyib. Keçiləri ürkə eləyən zaman arvat uşaq da qıraqda bucaqdaydı. Bir də nəvəm qalar içəridə bilmədik. Gördük ota ev alındı. İndi qısa qapanmadı. Nədirsə, nədən baş verdiyi sonu bilmədik. Qara bulud qalxdı. Gəldik nəvəni də salama çıxarda bildik. Tüstüdən heç girmək mümkün deyildi. Boğulurdu adamı. Nəfəs almaq mümkün deyildi. Qapının birini açıb oraya girən kimi bu tıxanaya çatmırdı. Qayıdıb çıxırdıq çölə. Bu da Finiski evlərdir. Benzin materialı kimi materialdır. Yani, hamısı nə tarz oturdursa gizlin dəmir arasına yana-yana gəyib o tərəfdən. 25 dəqiqə təmiz yandı qutardı. Sorğumuza cavab olaraq bildiririk ki, Dövlət Komitəsi hər zaman məcburi köçkünləri diqqətdə saxlar, onların problemlərinin həlli üçün zəruri addımlar atır. Dövlət Komitəsinin aidiyyatı şöbəsinin əməkdaşları tərəfindən Kəlbəcər rayonundan məcburi köçkün Mamedov Rəfi Hacı oğlunun mənzilində baxış keçirilib, qiymətləndirmə aparılıb. Hazırda müvafiq sənədləşmə işləri aparılır. Bundan sonra təmirin qısa zamanda həyata keçirilməsi üçün müvafiq tədbirlər görüləcək.